Elə ki tarixin yaddaş qapısını döyürük, haradasa qorunan sənətlərdən, bir də mürgülü xatirələrdən, yaşamaq haqqını öz əməlləri ilə qazanmış işıqlı şəxsiyyətlərin nurlu simaları boylanır. Cəmi 45 il ömür sürmüş, amma qısa həyatında milləti üçün böyük işlərə imza atmış Həsən bəy Ağayev də belə simalar sırasındadır. Həsən bəy həkim, siyasətçi, dövlət xadimi kimi həmişə millətinin rifahı naminə çalışırdı. Ömrünü də bu yolda qurban verdi. Aradan ötüb keçən zaman belə onu xalqını unutdura bilmədi. Şübhə yoxdur ki, hələ istiqlal tariximizdə öz halal yerini, qiymətini bundan sonra alacaq. Həsən bəy Ağayev qısa, amma zəngin, işıqlı bir ömür yaşadı. O ömrün xoşbəxt günləri də yetərincədir, ağrılı, acılı anları da. Həsən bəy Ağayev 1875-ci ildə Gəncədə anadan olub. Ağır Seyid nəslindəndir. İlk təhsilini mədrəsədə alıb, sonradan isə şəhər gimnaziyasına daxil olub. Şəhər gimnaziyasını bitirəndən sonra atası ona ya Türkiyə, ya İrana gedib ruhani təhsilini davam etdirməyi təklif eləyib. Lakin Həsən bəy onunla razılaşmayıb, deyib ki, mən həkim olmaq istəyirəm, Moskvaya gedəcəm. Atası hiddətlənir və deyir ki, onda mən sənə maddi cəhətdən kömək eləməyəcəm. Sən gərək ruhani olasan. Lakin Həsən bəyin qərarı qəti olur və ona görə, atası ona maddi cəhətdən kömək eləmədiyinə görə, müraciət eləyir Zeynalabdin Tagiyeva. Tagiyev ona 5 il müddətində oxumağa pul ayırır və o Tagiyevin pulu ilə Moskvada 5 il Moskvanın universitetinin tibb fakültəsində təhsil alır. Təhsilini bitirən ili onlar deməli balaca yığıncaq eləyib Moskva altında bir balaca restorana gedirlər tələbələr. Universiteti bitirmək münasibəti ilə qonaqlıq düzəldirlər. Orada da həmin restoranda qaraçılar olur. Bir qaraçı qadın yaxınlaşır ki, gəlin sizin falınıza baxın. Hamı razılaşır, hamının falına baxır, ələ baxırdı. Babamın əlini açdı, baxdı, dedi, sənə heç nə deməyəcəyəm. Babam dedi, niyə? Dedi, yox, sənin taleyini mən aça bilmərəm. Hamı tökülür üstünə ki, yox, deginən, deginən. Babam da çox iddia edir ki, deginən. Deyir, sənin taleyin yaxşı deyil. Deyirsən, deyim, deyərəm. Deyir ki, sən çox xoşbaxt ailə quracaqsan. 3 qızın olacaq. Özü də devlət pilləkənləri ilə çox zirvəyə çıxacaqsan, lap zirvədə olacaqsan. Bunu deyib əlini yumur. Deyir, bəs dalı, deyir, dalını demirəm. Genə babam iddia edir ki, yox, deginən. Deyir, amma 45 yaş yaşayacaqsan, 45 yaşında öləcəksən, özün də öz ölümünlə yox, səni öldürəcəklər. Hamı gülüşür, babam da bunu o qədər ciddi hesab eləmir. Qayıdıb gəlir Bakıya. Bakıya böyük arzular, ümidlərlə dönmüşdü Həsən bəy. 26 yaşında mükəmməl təhsil görmüşdü. Çoxdan arzuladığı həyata qədəm qoyacaq, həkim kimi xidmətə başlayacaqdı. Hacı Zeynalabdin Tağıyev onu işsiz qoymadı. Toxuculuq fabrikində həkim işləməsinə razılıq verdi. Həsən bəy də böyük həvəslə qollarını çırmayıb işə başladı. Fabrikin baş korpusundakı həkimxanasında ona ağız açan hər kəsi müalicə eləyirdi. Həkimlik ondan ötürü çörək ağacı yox, millətinə xidmət vasitəsi idi. Üstəlik, kömürçü meydanında da müalicəxana açmışdı. Cəmaat arasında Seyid xəstəxanası adlanan müalicəxanada həftədə 2 dəfə xəstələrə pulsuz qulluq göstərirdi.
Elə o vaxtda dövrünün nurlu simaları ilə ünsiyyət yaratmışdı. Nəşr-i Maarif cəmiyyətində fəaliyyət göstərirdi. Xüsusilə Əlimərdan bəy Topçubaşov və Nəriman Nərimanovla tanış olmuşdu. Qəzet və dərgilərdə yazıları çap edilirdi. Tağiyevin məktəbində o nənəmlə tanış olur. Nənəm də Daşkənddən gəlmişdi Tağiyevin məktəbinə. Orada müəllimlik eləyirdi. Tağiyevin məktəbində nənəmlə tanış olurlar. Nənəm milliyyətcə tatar idi. Ufa tatarlarından idi. Özü də onun ana tərəfdən dvaryan nəslindən idi. Atası hərbiçi idi. Çar ordusunun polkovniki idi. Dayısı isə Çar ordusunun generalı idi. Nənəmin ulu babası Yenikeyevlər nəslidir. Yenikeyevlər nəslindən olan ulu babası vaxtı ilə Pyotr I-nin emalatxanasında silah düzəldən idi. Gözəl silah düzəltdiyinə görə Pyotr I ona dvaryanlıq titulu vermişdi. Və o dvaryanlıq titulu bütün Yenikeyev nəslindən olan kişilərə kadet korpusunda, qadınlara isə gimnaziyada oxumaq hüququ verirdi. Odur ki, nənəmin bütün kişi tərəfdən qohum ağrabası hamısı hərbiçi idi, qadınlar isə əksəriyyəti gimnaziyanı qutarmışdı. Nənəmgil iki qardaş, iki bacı idilər. İki qardaş kadet korpusunda oxuyub qurtarmışdılar. Bacıların böyüğü Zeynəb xanım gimnaziyanı qızıl medalla, nənəm isə gimnaziyanı gümüş medalla bitirmişdi. Nənəm Daşkənddə xristiyanlığı qəbul edib, gimnaziyada müəllim vəzifəsində qalmağı təklif eləyirlər. Nənəm bunu özünə böyük təhqir hesab eləyib və qapını çırpıb çıxıb oradan ki, necə yəni mən müsəlman qızı dinimi dəyişməliyəm, razılıq vermir. Sonradan Zeynəb xanım Peterburqda qəzet alır. Bu qəzetdə Zeynalabdin Tağiyev elan verir ki, Bakıda qız məktəbi açmışam və bu qız məktəbinə müsəlman qızları, oxumuş müsəlman qızlarını dəvət eləyirəm müəllimlik eləməyə. Nənəm bu elanı oxuyan kimi Tağiyevə məktub yazır və Tağiyevdən tez bir zamanda cavab alır, razılıq cavabı alır, həm də Tağiyev ona yol pulu göndərir. Nənəmin dayısı, o deməli sahib girey Yenikeyev, nənəmi götürüb gətirir Bakıya, Tağiyevdən tanış olur, məktəbdən tanış olur və nənəmi qoyur bu məktəbdə. 1901-ci ildə nənəm bu məktəbdə, Tağiyevin qız məktəbində müəllimlik eləyirdi. Babam da orada həkim olur və orada tanış olub 1904-cü ildə evlənirlər. Babam Rusiyyətdən qayıdanda artıq Rusiyyətdə 19-cu əsrin axırı çox coşqun bir devir idi. Sosial-demokrat ideyaların geniş yayılma bir devri idi. O da həmin o ideyalarla dolu Bakıya qayıtmışdı. Bakıya qayıdan kimi Hümmət Partiyasına daxil olmuşdu. Və belə siyasi fəaliyyətə başlamışdı. O, deməli, hətta Tağiyevin fabrikasında fəhlələr arasında iş aparırdı. Müxtəlif bir iki kitab da tərcümə eləmişdi rus dilindən, Azərbaycan dilinə siyasi xarakter daşıyan kitablar tərcümə eləmişdi. Deməli, jandarmlar başlayırlar babamı güdməyə və hətta evlərində axtarış aparırlar. Lakin o vaxtki jandarmlar ancaq babamın kabinetini yoxlayırdılar. Qalan otaqlardan işləri yox idi.
Amma bütün bu qadağan olunmuş ədəbiyyat, ondan sonra vərəqələr, siyasi vərəqələr hamısı nənəmin spalniyasında döşəyinin altında gizlədilirdi. Lakin bir şey tapmadılar, bir iki dəfə axtarış aparıb bir şey tapmadılar. Lakin sonra məsələ ciddiləşdi, onu təqib eləməyə başladılar və babam qərara alır ki, buradan getmək lazımdır. Onlar nənəmlə bir yerdə İrana gedirlər. Həsən bəy qaynar qazan kimi qaynayan Bakını vaxtında tərk eləmişdi. Az sonra 1905-ci il olayları başlayacaqdı. Bir müddət Rəşt və Ərdəbil şəhərlərində yaşadı. Sonra Allahabadda məskunlaşdı. Özünə təzə peşi də tapmışdı. Gözəl xalça toxumaq öyrənmişdi. Özünə xas incəliklə naxışlar salırdı. Duyğularını al-əlvan butalara çevirirdi. Xana arxasında oturduğu məqamlarda Xədicəsinin, dostlarının, bir də Gəncədəki doğmalarının həsrətini çəkirdi. Bakı olaylarından xəbər tutduqca bir daha ora qayıtmamağa, Gəncədə həkimliyini eləyib ailəsini saxlamağa qərar vermişdi. Siyasi çalxantıların səngiməyini də bu ümidlə gözləyirdi. Qürbətdə yaşamağa səbri qalmamışdı. İndi uzun-uzun illərin arxasından günümüzə cəngəlib çatan toxumalara baxanda, Həsən bəyin yaşantılarını aydınca duymaq olur. Həsən bəy Gəncəyə qayıtmağı ilə tamam başqa bir həyat yaşamağı qərarlaşdırmışdı. Anlamışdı ki, millətə xidmət onun dərdlərinə əlac eləməkdən ibarətdir. İl-ildən genişlənən, qarşısı alınmaz bir dalğaya çevrilən milli özünün dərk prosesində öz yerini tapmağa, öz vəzifələrini dəqiqləşdirməyə can atırdı. Bu çevrədən qırağda yaşamağı mənasız bir ömür sayırdı. Gəncə get-gedə məmləkətin ikinci siyasi mərkəzinə çevrilirdi. Həsən bəy qısa vaxt içində Fətəli xan Xoyski, Nəsib bəy Yusif bəyli, Qara bəy Qarabəyov, Xudadat bəy Rəfi bəyli, İsmail bəy, Adil xan Ziyadxanovlar, Xəlil bəy Xasməmmədov və Nağı bəy Şeyxsamanovla sıx əlaqələr qurmuşdu. Milli mətbuatı diqqətlə izləyirdi. Bütün bunlar da onun dünya görüşünü kökündən dəyişdirirdi. Həsən bəy tarixi, siyasi olayların gedişindən millət naminə yararlanmaq haqqında düşünürdü. Bu düşüncə də onu milli azadlıq mücadiləsinə aparırdı. Onlar Bakıya yox, birbaşa Gəncəyə qayıdırlar. Gəncədə nənə qız məktəbinin müdirəsi vəzifəsində işləyir, babam isə həkimlik eləyir. Babam son dərəcə sənətini sevən adam idi. Həm cərrah idi, həm ürək həkimi idi, həm bütün analizləri özü eləyirdi. Laboratoriyası var idi, mikroskopu var idi, özü dərmanlar düzəldirdi. Nənəm danışırdı ki, onların evlərində xüsusi bir otaq ayırırdı ki, kənddən gələn cəmaatı gecə də saxlayırdı ki, bütün analizlərini götürürdü ki, bir də o adamlar gedib gəlməsin, yol, bu elə onlarda qastinsadakı kimi qalırdılar, analizlərini götürürdü, səhərsi günü dərmanlarını düzəldirdi və o cürə onları yola salırdı. Orada da həftədə iki gün babam pulsuz kasıblara, pulsuz xidmət göstərirdi. 1910-cu ildən, 11-ci ildən babamın dünya görüşündə çox böyük dəyişikliklər əmələ gəlir. Əgər əvvəl o sosial-demokrat ideyaları ilə ideyalarına xidmət eləyirdisə, 11-ci, 12-ci illərdə o Əli bəy Hüseynzadə ilə tanış olur, sonra Məmməd Əmin Rəsulzadə ilə tanış olur və bunların təsiri altında sırf millətçilik ideyalarına qoşulur. O
O illər ömrünün unudulmaz çağlarıydı. Xədicə xanımla gözəl ailə sahibi olmuşdular. Həsən bəy qürbətdə olanda böyük qızı Xurşid dünyaya gəlmişdi. 1908-ci ildə Gülruh, 2 il sonra isə Nəzakət də olmuşdu. Həsən bəy coşğun ictimai fəaliyyətə başlamışdı. Doktor Rəfib Əli ilə birgə Gəncə Həkimlər Cəmiyyətini yaratmışdı. Cəmiyyət üzvlərinin həftədə 2 dəfə xəstələrə pulsuz tibbi xidmət göstərməsinə nail olmuşdular. Elə doktor Rəfib Əli və Qarabəy Qarabəyovla birgə Gəncədə qospital təşkil eləmişdilər. Ev bə ev gəzib xəstələrə baxır, müalicəsi lazım gələni qospitala götürürdülər. Həsən bəy Ağayev 1917-ci ilin martında, sonralar Azərbaycanın siyasi həyatında samballı yer tutacaq Türk Ədəmi Mərkəziyyət Partiyasını yaratmışdı. Vaxtı az olsa da, ədəbiyyat və incisənət həvəskarları və əmək yardımı cəmiyyətlərinin Yelizavipol Şəhərlər İttifaqının rəhbərliyinə daxil idi. Bu qurumlardan xalqın mariflənməsi üçün istifadə eləməyi vacib sayırdı. Bundan ötürü dövrü mətbuatın çapına çalışırdı. Xalqının marifi və səhiyyəsi onu o qədər rahatsız eləyirdi ki, bu yolda vaxtına, sağlamlığına, vəsaitinə heyfi gəlmirdi. İnanırdı ki, millətin istiqlala qovuşması bu şərtlərdən çox aslıdır. Sağlam və gözü açıq adamlarla azadlığa qovuşmaq 2 qat səadətdir. Həkimliyindən və ictimai fəaliyyətindən vaxt ayırıb, siyasi ədəbiyyatı Azərbaycan türkcəsinə çevirib, çap elətdirməyə də vacib sayırdı. Bir müddət Gəncədə nəşr olunan Kafkaski Teleqraf və Yujni Kafkaz qəzetlərini redaktə eləmişdi. Bu nəşrlərdə Həsən bəy daha çox millətin dərdlərindən danışan yazıların çapına can atmışdı. Ağla gəlməz sürətlə baş verən siyasi olaylar Həsən bəy də ağuşuna alırdı. Həsən bəy Ağayev 1901-ci ildən 1920-ci ilə qədər, yəni qatil tərəfindən öldürülənə qədər o həmin dövrdə baş verən hadisələrin demək olar ki, qaynar nöqtələrində olubdur. Bir tərəfdən o 1901-ci ildən başlayaraq Azərbaycan mədəniyyətini, ictimai-siyasi həyatını müəyyən eləyən mətbuat orqanlarında yazılarla çıxış eləyib. Digər tərəfdən artıq Azərbaycanda baş verən o ictimai-siyasi partiyalaşma işində iştirak edib və s. Həsən bəy Ağayevi biz həmişə Azərbaycan üçün tali yüklü problemlərin həll edildiyi bir yerdə görürük. Və özü də o bu yerdə həmin problemlərin həllində əsas rollardan birini oynayır. Onun sonrakı tarixi fəaliyyətinin yetişməsində bu Gəncə dövrü çox mühüm rol oynamışdı. Zaqafqaziya Seyminə üzvlüyünə düşməsi ilə, getməsi ilə əlaqədar olaraq, üzvü kimi fəaliyyət göstərməsi ilə əlaqədar olaraq fakt da diqqəti cəlb eləyir. Bu tarixi kökü ona gedir, çıxır ki, artıq bolşeviklər hakimiyyəti ələ aldıqdan sonra Rusiyada Rusiyanın dövlət quruluşunu bolşeviklərə qədər müəyyən edilməsi haqqında Məsləhət Məclisinin çağırılması barədə qərar qəbul olunmuşdu. O, həmin qərardan sonra bolşeviklər hakimiyyəti ələ almış və təsis məclisi qovulmuşdu. Bununla əlaqədar olaraq o təsis məclisində ayrı bu Cənubi Qafqazdan müxtəlif millətlərin seçilmiş olduğu nümayəndələrin tərkibinə uyğun olaraq sonralar Zaqafqaziya Seyminin tərkibində fraksiyalar müəyyən edilmişdi. Və həmin Zaqafqaziya Seyminin tərkibində müsəlman fraksiyası müəyyən edildikdə Həsən bəy Ağayev də o dövrdəki o tarixi fəaliyyəti əsasında, siyasi fəaliyyəti əsasında Zaqafqaziya Seyminin müsəlman fraksiyası kimi fəaliyyət göstərmişdi. Birinci Cəhan Savaşı, Rus İmperiyasının çökməsi, Qafqazda yaranan dövlətə bənzər qurumların bir-birini əvəz eləməsi milli dövlətlərin yaranmasını qaçılmaz eləmişdi. Zaqafqaziya Seyminin deputatlarından yaranmış Azərbaycan Milli Şurası, Gürcüstanın arxasınca Azərbaycanın istiqlalını elan eləməyə qərarlaşdırdı.
Milli Şuranın sədr müavini seçilmiş Həsən bəy Ağayev sədrin Tiflisdə olmadığı məqamlarda məsuliyyətli və şərəfli vəzifəni öz öhdəsinə götürdü. Şuranın iclasında Yelizavetpol quberniyasında vəziyyət haqqında məruzə eləyən Həsən bəy istiqlal məqamının çatdığını böyük təntənə ilə elan elədi. Keçmiş Canişin Sarayının Mavi Salonunda keçirilən iclasda Milli Şuranın 27 üzvündən 26-sı İstiqlal bəyannaməsinə imza atdı. Azərbaycan istiqlalının dünya dövlətlərinə çatdırılmasına, yeni hökumətin hakimiyyətə tam yerlənməsinə çalışanlar arasında Həsən bəy Ağayevin xidmətləri yetərincə böyükdür. Gəncəyə köçən Azərbaycan Milli Şurası və Nazirlər Kabinetinin işini təşkilində Həsən bəy Ağayevin gördüyü işlər ölçüyə gəlməzdi. Milli Şura və Kabinetin əslən Gəncədən olan üzvləri dövlət qurumlarının normal fəaliyyət göstərmələri üçün əllərindən gələni əsirgəmirdilər. Həsən bəy bütün gücünü Milli Şura ilə Nazirlər Kabineti arasında səmimi, işgüzar münasibətlərin yaranmasına, Bakını Bolşevik Daşnak Qaragürhundan azad edilməsi yönümündə tədbirlərin görülməsinə yönətmişdi. Tez-tez hökumət başçısının yanında yığışır, ölkənin vəziyyəti ilə bağlı qızğın müzakirələr aparırdılar. Belə vaxtlarda Həsən bəy həmişə barışdırıcı mövqe tuturdu. Ehtirasların qızışmasına, siyasi rəqabətin işgüzar fəaliyyətinə mane olmasına yol verməməyə çalışırdı. Sentyabrın 15-də Nuru Paşanın başçılıq elədiyi Türk qoşunu Bakıya daxil olanda Həsən bəy ömrünün ən sevincli günlərini yaşamışdı. Səadəti naminə çalışdığı məmləkətin tam azadlığı yolunda hələ çox işlər görməyin lazım olduğunu yaxşı başa düşürdü. Fətəli xanın yaşadığı Ziyadxanovlar mülkündə Bakının qurtuluşundan doğan sevinci göz yaşları içində qarşılayanlar arasında Həsən bəy Ağayev xoşbəxtliyi yetərincə bütöv görünür. Bu duyğularla da əqidə yoldaşları ilə birgə Bakıya gedirdi. Gedirdi ki, Azərbaycanın üzünə dünyanın qapılarını açmaq yolunda əlindən gələn eləsin. Həsən bəy Ağayevin fəaliyyətinin ən mühüm sahəsi Azərbaycan Demokratik Respublikasının parlamentinin fəaliyyətə başlaması ilə bağlıdır. 1918-ci il dekabrın 7-sində Azərbaycan Demokratik Respublikası parlamentinin fəaliyyəti ilə əlaqədar olaraq Azərbaycan torpağında ilk parlament fəaliyyətə başladı. Bunun birinci günü, dekabrın 7-sində çox böyük tarixi hadisə baş verir. Parlamentin əsas rəhbər orqanlarının formalaşdırılması həyata keçirilir və çox qəribə və maraqlı cəhət ondan ibarətdir ki, burada Əlimərdən bəy Topçubaşov parlamentin sədri seçilir. Parlamentin sədr müavini vəzifəsini isə Həsən bəy Ağayev seçilir. Və bu Həsən bəy Ağayevin üzərinə sonrakı tarixi hadisələr göstərir ki, tarix çox böyük bir məsuliyyət qoymuş olur. Yəni, o faktik olaraq Azərbaycan Demokratik Respublikasının 1918-ci il dekabrın 7-sindən 1920-ci ilin əvvəllərinə qədər olan dövründə onun fəaliyyətinin istiqamətləndirilməsində, işinin təşkil edilməsində, ən mühüm qanunlar qəbul edilməsində çox böyük rol oynuyor. Burada bir neçə faktı xüsusilə qeyd eləmək istəyirəm mən. 1918-ci il dekabrın 18-də Azərbaycan Demokratik Respublikasının hökuməti istifaya gedir. Qayda üzrə parlamentin fəaliyyətə başlaması ilə əlaqədar olaraq. Onda Fətəli xan Xoylu hakimiyyət başçısı vəzifəsindən istifa verdikdən sonra bu vəzifəyə bir daha qayıtmaq istəmir. Amma burada Fətəli xanın yenidən hökumət başçısı vəzifəsi məsuliyyətini özlərinə götürməsi üçün bu danışıqlarda Həsən bəy Ağayev çox böyük rol oynayır. Dekabrın 18-də o parlamentdə iştirak edir və necə bir tarixi, məsuliyyətli bir dövr gəlməsi barəsində danışır və Fətəli xan Xoylunun yenidən bu vəzifəni özlərinə götürməsini xahiş edir və bundan sonra Fətəli xan o vəzifənin həyata keçirilməsinə razı olur. Azərbaycan Demokratik Respublikası parlamenti qədər mürəkkəb bir parlament Azərbaycanda olmayıb. Təsəvvür edeyim, o dövrdəki bütün siyasi qüvvələr,
O siyasi qüvvələrdən başqa o dövrdə mövcud olan Azərbaycanda yaşayan milli azıqlar bu parlamentdə iştirak eləyir. Müsavat fraksiyası, Əhrar, bununla bərabər Daşnak fraksiyası, Daşnaklardan başqa ermənilər ayrıca fəaliyyət göstərir. Rusların ayrıca fraksiyası belə bir mürəkkəb parlamenti idarə eləmək üçün böyük erudusiya, böyük siyasi qabiliyyətə malik olmaq, o siyasi situasiyanı, konjunkturanı bilmək çox böyük bir, belə bir dediyim tələblərə cavab verən bir adam ancaq bunun həyata keçirə bilərdi. Və bir il ərzində, bir ildən çox müddət ərzində Həsən bəy Ağayev bu işi çox axıra qədər həyata keçirə bildi. Və parlament qayda qanununa uyğun olaraq, o 1920-ci ilin əvvəllərində bu vəzifədən istifa verdi və yeni sədr müavini seçildi Məmməd Yusif Cəfərov. Bu, həmin Həsən bəy Ağayev o vəzifədən gedəndə parlament, onun sədirlik etdiyi faktik olaraq müddət ərzində parlamentin böyük işlərini nəzərə alaraq və Həsən bəy Ağayevin tarixi xidmətini nəzərə alaraq ona öz təşəkkürünü bildirmişdi. Bu görünür həm də taleyin bir işi idi. Ona görə ki, Həsən bəy Ağayev 1918-ci il may ayının 28-də Azərbaycan Demokratik Respublikasının yaranması haqqında istiqlaliyyət bəyannaməsini elan eləmişdi. Onun artıq istifasından sonra 1920-ci il aprelin 27-sində isə Azərbaycan Demokratik Respublikasının parlamenti hakimiyyətin başevklərə verilməsi haqqında qərar çıxarmışdı. Və bu qərar çıxarılması məsuliyyətinin onun üzərində olmaması bəlkə də onun taleyi üçün ən uğurlu səhifələrdən biri hesab oluna bilər. Möhtərəm parlament üzvləri, bu tarixi gündə mənim boynuma böyük bir şərəf, böyük bir iqdam düşdü. İzhar-ı etimadı ilə məni uca mənsəbə layiq bildiyinizdən dolayı bila istisna hamınıza təşəkkür eləyirəm. O əziz gündə çıxışına belə başladı Həsən bəy. Millətin taleyində başlıca rol oynayan parlamenti həmişə öz evi saymışdı Həsən bəy. Əli Mərdan bəy Topçubaşov sədr seçildiyi müddətdə ölkədə olmadığından faktiki olaraq bir il dövlət başçısı vəzifəsini icra eləmişdi. Parlamentin 100-dən çox iclasını aparmışdı. 230 qanun qəbul olunmasına imza atmışdı. Çox vaxt maaşını alıb əməkdaşlarına paylamış, ailəsini qənaətlə yaşamaq zorunda qoymuşdu. Həsən bəy parlamentdə çalışdığı vaxtda da peşəsindən soyumamışdı. Dəmir yol xəstəxanasının baş həkimi vəzifəsində qalırdı. Həftənin müəyyən günləri xəstələri qəbul edirdi. Parlamana rəhbərlik elədiyi devirdə ilk dəfə o, deməli, Erivan məsələsi çıxanda o istifa verir. Erivanı Ermənistana verəndə babam bəlk etiraz eləyir. Və o etirazda tək qaldığına görə hətta istifa da verir. Lakin onun istifasını qəbul eləmirlər, onu dilə gətirirlər, dilə tuturlar və babam istifasını geri götürüb işinə davam eləyir. İstifa verəndən sonra, lakin o eyni zamanda parlamanın üzvü qalır və çox müxtəlif vəzifələr verirlər ona. Özü də çox tez-tez ezamiyyətdə olur. Odur ki, o 1920-ci il apreldə Musavat hökuməti bolşeviklərə təhvil verəndə babam Bakıda olmur, Gəncədə olur. Bu da taleyin bir oyunuydu. 11. Qırmızı Ordu Bakıya girəndə parlamentin 145-ci iclası hakimiyyəti bolşeviklərə vermək haqqında qərar çıxaranda Həsən bəy Ağayev Azərbaycan nümayəndə heyətinin rəhbəri kimi Tiflisdə keçirilən Zaqafqaziya sülh konfransında idi. Qazax, Naxçıvan və Qarabağda gedən döyüşlərin dayandırılması haqqında danışıqlar aparırdı. Bakıya qayıtsaydı, şübhəsiz bolşevik qara gürhunun qurbanı olacaqdı. Gəncəyə də elə çatmırdı. Sərhədlər bağlanmışdı.
Qayıtmaq imkanı olsaydı, Həsən bəy Gəncəyə qayıdardı, yenidən dövlətçiliyimiz yolunda mücadiləyə qatılardı. Hakimiyyətin verilməsi, ölkənin qəsb edilməsi ilə barışmayan Gəncə, Bolşevik Qaragürhuna qarşı çarpışmağa başlamışdı. Amma əli çatmır, ünü yetmirdi. Gəncə üsyanının qan içində boğulması Həsən bəyin ürəyini parçalayır, onu əlaçsızlıq girdabına salırdı. Ölkənin qəsb olunmasının nəticəsi kimi Azərbaycanda baş verən fəlakətdən canlarını qurtaranlar Tiflisə pənah aparırdılar. Həsən bəy Tiflisdəki dostlarının köməyi ilə Azəri mühacirlərinə yardım komitəsi yaratmışdı. Hələ də Azərbaycanın xilasına ümidini itirməyən Həsən bəy göz yaşları içində Türkiyənin hərbi naziri Ənvər Paşaya yazırdı. Əgər zat-ı aliləri tərəfindən yardım olarsa, Türk Azərbaycanı öz haqqı və istiqlalını mühafizə etməyə və qorumağa gücü çatar. Azərbaycanın başına gəlib çatan acı hadisələr və devirmə haqqında biz özümüz Avropa hökumətinə protesto etdik. Rus ordusunun Azərbaycandan çıxarılmasına yalvarıram. Sərhədlər bağlanır, babam qalır Tiflisdə, nənəm ailə üzü uşaqlarla qalır Bakıda. O Tiflisdən məktub yazır Nəriman Nərimanova. Özü də Nəriman Nərimanovla çox dost idilər, əməkdaşdılar. O da həkim idi, bu da həkim idi. Çox bir-birlərinə böyük hörmətləri var idi. Məktub yazır ki, mən artıq siyasi fəaliyyətimi dayandırmışam, lakin mən Azərbaycana qayıtmaq istəyirəm, mən həkimliyimi davam elətdirmək istəyirəm. Nəriman Nərimanov ona cavabında yazır ki, sən nəinki Bakıya qayıtmaq, Tiflisdə qalmağın da məsləhət deyil. Bu məktubu alandan sonra babam başa düşür ki, məsələ çox ciddidir, onda mühacirət eləməyə qərar alır. Elə o vaxtlarda, deməli 20-ci ilin iyunun 19-unda Fətəli xan Xoyskını öldürürlər Tiflisdə. Bunu babam biləndən sonra, bu onun gözünün qabağında olan hadisə idi, tamamilə qərara gəlir ki, mütləq o Türkiyəyə getməlidir. Əlində bileti, deməli ayın 20-sində, iyulun 20-sində o Batuma gedib, oradan paraxoddan Türkiyəyə getməli idi. Tiflisdə bir Gürcü ailəsində qalırdı. Axşam saat 8-də Mustafa Mərdanov gəlir, deyir ki, sənin dostların yığılıblar bir hardasa bir evdə, səninlə vidalaşmaq istəyirlər. Ev yiyəsi nə qədər babama deyir ki, çıxma yenə, qoy onlar gəlsin bura. Səni izləyirlər, vəziyyət pisdir şəhərdə, gecə vaxtıdır, hara gedirsən, səhər Batuma yola düşməlisən, qoy onlar gəlsin səninlə görüşməyə. Babam deyir ki, mən 10 nəfəri ayağıma gətirəsi deyiləm ki, nə olar ki, gedərəm də, gələrəm də. Mustafa Mərdanov da iddia eləyir ki, mən lap arxayın olun, özüm aparıb, özüm də gətirəcəyəm. 1-2 saatdan sonra eviyyəsi, sonra nənəmə danışır ki, zəng səsi eşidildi. Biz deyib, sıçrayıb yerimizdən qapıya tərəf gidəndə, ikinci elə o zəng səsi ilə bərabər güllə səsi açıldı. Qapını açanda artıq gec idi. Necə gülləni kürəyindən vurmuşlarsa, ürəyindən çıxmışdı. Nənəmə xəbər gəlir ki, biz babam yaralıdır. O vaxtda sərhədlər bağlı idi. Nənəm böyük çətinliklərlə əskər vaqonlarında bir neçə günə gəlib Gəncəyə çatır. Gəncədən sonra Qazağa, Qazaxdan gəlir sərhəddə qırmızı körpüyə. Qırmızı körpüyə gələndə görür ki, Əliyidər Qarayev dəstəsi ilə dayanıb körpünün qabağında. Əliyidər Qarayev nənəmi görən kimi bir nəfəri göndərir onun yanına. O da yaxınlaşır ki, Tiflisə gedirsiniz, keçə bilərsiniz sərhəd. Nənəm deyir ki, mən onu görən kimi başa düşdüm ki,
Həsən Zərə yaralı deyil, yoxdur artıq dünyada. Həsən bəy Ağayev ömrünün ziyası, canından artıq sevdiyi millətinin həyatını işıqlandırmaq amalından göc alırdı. Uzun illərin təqiblərindən əziyyət çəkən ömür gün yoldaşı, evlatları və Ağazadə soyadını daşıyanlar Həsən bəyin təmiz, şərəfli, ləyaqətli ömür yaşaması barədə həqiqətləri tarixin yaddaşından üzə çıxarmaq üçün səbir və dözüm nümunəsi göstərdilər. Həsən bəy Ağayev Gəncədə doğuldu. Bakıda millətinə xidmət üçün ali mərtəbəyə çatdı. Amma son mənzili Tiflis oldu. Məzarı üzərində bir nişanə olmasa da, onun heykəli sevgili millətinin ürəyindədir.